Qoyunçu, xeyriyyəçi Hacı Zeynalabdin Tağıoğlu Tağıyev. 100 il şərəfli ömür, söhbət həyatını xalqına xidmətə həsr edən böyük mesenant Hacı Zeynalabdin Tağıyevin ömründən gedir. Senarist və rejissor Cəlaləddin Qasımovun ekranlaşdırdığı 100 il şərəfli ömür adlı bədii sənədli film Kanadada növbəti dəfə uğur qazanıb. Film Toronto şəhərində keçirilən geniş ekranlı film və musiqili video festivalında fəxri ad mükafatına layiq görülüb. Müxtəlif beynəlxalq festivallarda iştirak edən filmin rejissoru sevincini mədəniyyət xəbərlərinin əməkdaşları ilə bölüşdü. O, uğurlu filmin sirrinin birbaşa mövzu ilə bağlı olduğunu dedi. Toronto'da biz artıq 10-da yaxın mükafat almışıq. Filmin bu qədər uğur qazanmasının əsas səbəbi Amerika Kongresinin Joseph'in mənə verdiyi sertifikatı diplomda qeyd olunub ki, sizin filminiz gənc nəslinin mənəviyyətinə, tərbiyəsinə böyük dəstəkdir. Fransa, İtaliyadan, Almaniyadan canlı yayımlar olubdur. Orada da bildirirlər ki, sizin mövzunuz yenilikdən siz uğur əldə elədiniz. Filmin ərsəyə gətirilməsindən danışan müsahibimiz bildirdi ki, o təhsil aldığı illərdən başlayaraq görkəmli sahibkar və xeyriyyəçi haqqında müxtəlif məlumatlar əldə edib. Hacı Zeynalabdin Tağıyevin Azərbaycan xalqının maariflənməsi, milli kadrların hazırlanması, ölkəmizdə müxtəlif sahələrin inkişafı üçün etdiklərini araşdırıb, onunla bağlı çap olunan bütün materialları toplayıb. 100 il şərəfli ömür sənədli filmi də məhz həmin sənədlər fotoşəkillər əsasında ekranlaşdırılıb. Amerikada kilsədə ilk dəfə müsəlman filmi verdilər. Bu Hacı Zeynalabdin Tağıyev filmi kilsə festivalında keçirilən uğur qazandı. Ondan sonra 6 dənə kilsədən dəvət aldım. Yaroslav kilsə festivalında uğur qazandı. Amerikada Ağır Nümayəndələr Palatasının Los Angeles-də keçirilən festivalda da qızıl prizə layiq görüldü. Filmin çəkilməsində məqsəd Hacı Zeynalabdin Tağıyevi onun timsalında ölkəmizi geniş coğrafiyada tanıtmaqdır. Bu baxımdan belə filmləri beynəlxalq festivallarda Azərbaycan tarixinin, mədəniyyətinin təbliği baxımından nümayişi böyük əhəmiyyət kəsb edir. Bir il nümayiş olmağı üçün məndən xahiş elədilər və müqavilə bağladılar. Və rəsmi müqavilə bağlayandan sonra ikinci müqaviləni də bağladılar. Barcelona Universitetində xahiş elədilər ki, tələbələr bu filmdən çox şey faydalandı, öyrəndi. Dünya mədəniyyətlərinin irsini öyrənilməsi haqqında. Filmin digər ölkələrdə də keçirilən beynəlxalq festivallarda nümayişi nəzərdə tutulur. Fəridə İsmayılova, Elvin Qəhrəmanov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.